Salam əziz izləyicilər, mən Salman. Bu gün sizlərə çox dəyərli bir məlumat verəcəm. Heç bilirdiniz insanlar gözlərini yumduqdan sonra niyə göydən aşağı düşürlər? Bunun səbəbi sinirlərin stressdən çox gərilməsidir və buna görə də siz yuxuda yerdən göyə və ya göydən yerə düşürsünüz. Bu məlumatı sizə nə üçün verdim? Bu məlumatı ona görə verdim ki, intiqam almaq istəyən şəxslər yoldaşlarına və ya oğlanlara istədiyi bu sizə dediyim məlumatı yalan deyərək oğlanlara və ya həyat yoldaşınıza unutmayacağı bir həftəlik həyat pazı verə bilərsiniz. Bu dəyərli bir məlumatdır.